Adı burada gedir. Valideynə 3000 manat pul alıbdır. Nədir elə şagirdlər yığır qıraqdan. Aladını çəkmədiklərim çoxdur. Var. Kanalımıza müraciət edən Goranboy rayon sakini Yasin Şahmaliyev müəllim işlədiyi kənd məktəbinin direktorunun rüşvət almasından bəhs edir. O bildirir ki, dəfələrlə şikayət etsə də onun şikayətinə heç bir məhəl qoyulmur. Buna görə də Yasin Şahmaliyev son çarəni ölkə rəhbərliyinə müraciətdə gördüyünü bildirir. Daha ətraflı video sujetdə. Mən dəfələrlə Goranboy rayon Əlizal kənd tam orta məktəbinin direktoru Məzahir Mirzəliyevdən də şikayət versəm də hər bir quruma şikayətim cavabsız qalır. Belə cavabsız qalır. Gəlir rayon təhsil şöbəsinin üstünə ya da yəni Gəncə 8 sali hesablama edir. Orada bir qrup özü kimi ən aşağı səviyyədə bal yığmış, bir savadı zəif olan müəllimləri yığır. Çünki buna o adamlar sərf eləyir. Yığır aparı qol çəkir ki, mən rüşvətxor deyiləm, düzgünəm falan keyəm. Hər bir şey düzgündür. Düzgündür, mən düzgünlüyün tərəfindəyəm. Məzahir Mirzəliyev, keçən 6-cı sinif olub 22 dənə, ölməyibdir. Çünki ürək istədiyi məbləğ almayıbdır o savadsız, o kim savadsız müəllimlərdən. Öz əli gedib diaqnostik qiymətləndirmədə 8 bal yığıbdır. Orasını da deyə bilərəm. Hələ bir saat o adam riyaziyyat müəllimidir. Uşaqlara bir saat olsun dərs keçməyibdir. Bu niyə yoxlanılmır? Bu qədər müraciətlər olunur. 6-cı sinifi. Keçən 22 dənə olub bölməyibdir. Niyə bölməmsən? Baba, sualım budur. Niyə bölməmsən keçən 6-cı sinifi 22 dənə olub? Bir 7-ci sinifə keçdi, 21 dənə olubdur. 21-i tutubsan, bölməsən. 21-in də 21-in də biri 2 ilə yaxın 2019-cu ildə Rusiya Federasiyasındadır. Karantindən xeylə qəbər qabaq keçib gedibdir. Orada yaşayır. Adı burada gedir. Valideynə 3000 manat pul alıbdır. Nədir elə şagirdlər yığır qıraqdan. Aladını çəkmədiklərim çoxdur. Var. Yığır sinif, şu an sayını artırır 1500. 2000 bax elə müəllimlərdən pul alır sinif ayır. Bu nə dərəcədə düzgündür bu büdcədən bu qədər pulları çıxartmaq? Bunu rayon təhsil şöbəsi də bilir. Hamısı Gəncə 8 sali hesablama idarəsində. Mən şikayət verəndə fevrala, yanvar ayından bəri. Fevral ayının 20-sində kəndi icra nümayəndəsi ilə bir də özü. Bir sənəd peçatlayırlar ki, biz indi bildik. Keçən 2020-ci ildə sərt karantin martın 3-də təqdim olunubdur. Bax, bu hərlər gəlib sentyabr-oktyabr ayında məktəb açılıbdır. Niyə onda qiymətlər gedibdir, 2019-cu ildə gedibdir, sən bilmirdin güva. Məktəbdə 172 yaxın şagird oxuyur. O cümlədən qonşu yeni yol kəndi. Eyni məktəb binasıdır. Sinif otaqlarda orada nətər 29-27 şagird bölünmür. Pandemiya görə qrupa bölünür. Amma sən gəlib pandemiyadan qabaq sinifləri bölüb hərədən 1500-2000 pul alsan, ay Məzahir müəllim. Həmin qonşu yeni yol kəndindən adını gətir məktəbə yazdırdığın. Neçə sinifdə adı gedibdir, bax elə uşaqların. Nə yerimə qabiliyyət var, nə danışma. Mən dəfələrlə baş prokurorluğa, rayon prokurorluğuna, təhsil nazirinə müraciət eləcəmizə ərzəyinə. Gəlin bu adam yerdə yoxlayın. Görün bu adam geri məktəbə sinifə getmə bir qabiliyyəti var. Buna fərdi düşür, bu adam danışmağa heç bir qabiliyyəti yoxdur. Nəyə görə bunun adı gəlir məktəbdə gedir? Maraq nədir? Bu direktorun maraqlarını niyə gəlmir? Hələ valideynə də pul verir ki, şuan verir burada adını yazdıraq. Niyə maraqlanılmır bu işlər? Nə qədər büdcəyə bu neçə 100 min manatlarını 20 ilə yaxın məktəb direktoru ziyanlar vurur? Bu adam pulu alır, rayon təhsil şöbəsi, Gəncə 8 ali hesablama idarəsi. Pul alan kimi qaçır aparır ora, verir ki, mən qalım direktor işləyib. Ancaq belə rüşvət xorluğuna, cənab prezidentim. Gör bir dənə məktəb direktorunun belə nə qədər büdcəmizə ziyanı vurur. Mənə deyir ki, sən heç bir yana müraciət eləmə, neçə adamların əliyinə, məndə səs yazıları var. Ondan sonra telefonunda zəhlər var, lazım olsa verəcəm, çıxardılsın. Sənə 2000 manat pul verir, sən hökumət quransan, yaxınına vəzifə verir, zaviş qoydurum, dərs verim çoxlu sayda. Mən bir vətəndaş olaraq, mən müraciət edirəm, mənə 2000 manat pul ehtiyac deyil, cənab prezident. Mənə düzgün xalqın balası təhsil alması lazımdır. Məzahir Mirzəliyevin 2000 lazım deyil, vəzifəsi və yaxud da əlavə kiminsə dərsləri, öz adına yazılı dərsləri ehtiyac deyil. Mən bir vətəndaşam, adi bir vətəndaş. Sizdən artıq dərəcədə xahiş edirəm mən, cənab prezidentimiz. Mənim müraciətlərimin qarşısına Məzahir Mirzəliyev deyir, mənim adamım var. Hara müraciət edirsən, qabağlar balı. Mən inanırım, Məzahir Mirzəliyev kimə müraciət edirsən, əl altından pulla iş görür. Amma mən cənab prezidentimizə inanıram. Biz belə rayon üzrə hakimiyyəti başçılar tuturuq. Amma Məzahir Mirzəliyev bu işdə bir özünə bir dərs götürmür. Bir məktəb direktoru olaraq.